Salam gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov bugünkü bu videonu 18 plus'dan açacağım və çox xahiş edirəm ki, bizim analar, bazılar, xanımlarımız bu videonu izləməsinlər. Sizlərdən artıq dərəcədə xahiş edirəm. Bu videonu izləməyin. Nəzmiyyətdin Sadıqa. Biri var oğraş, biri var fahişə, biri də var ki, dişləyib çıxan gözü ilə görən oğraş. Sən onlardan da pissən. Ay be deyirət köpəy oğlu. Mən səni qınamıram. Əgər tutulmuşsansa, sənin hər tərəfin qayrılmalıdır. Hər tərəfin. Tutulmamsansa, mən əminəm ki, bu video gəlib sənə satacaq. Kişiliyim varsa, mən nə Avropadayım, nə Amerikadayım, nə Afrikadayım, Ukraynadayım. Mənim bu videoma cavab verərsən. Bir qeyrət köpəy oğlu. Sən o başqa general fraşkası qoysan, Azərbaycanın qeybədə, oradan da şahdı da, kakar da belə də. Petux sən o papağı başqa qoyma, o papaq sən neydi? O general papağı sənə layiqdir. Səni kimi qəhbələrə layiqdir. Sən bizim layiqli generalları arxadan vurdurmuşsan. Sən bu neçə ildə Qarabağ torpağında o qədər helə bizim Polad Həşimov kimi qururlu, general oğlanlarını, hərbçiləri arxadan vurdurmuşsan ki, hamısı Aton, özün kimi oğraş qəhbə Ramiz Mehdiyev, babon da Vladimir Putin əliyinə. Bax, sən belə mıraşsan. Bəlkə də bu 30 ildə bizim Qarabağ torpağında o qədər o torpaq Azərbaycana elmədən alıb qayıtmasın deyə o qədər qanlar tökümüsən ki, mıraş. Deyirəm də sən mıraşsan, mıraş. Sənin necə tər-tərdə o günahsız balların boynundan dərlərini çıxartdılar. Sənin dərin helə çıxarmalıdır. Ay oğraş, ay faşənin qarnından çıxan, ay evində baş papağalı bir dənə kişi olmayan qəhbə. Sən bu sözlərə layiqsən. Sən necə sənə deyərəm? Biri var, yenə deyərəm, sən kişi deyəsən, sən oğraşsan, oğraş. Ham bilir ki, ham bilir ki. Ay, bir qeyrət. Emin ağaları, Emin ağaları var. Onun üçün mentalitet, Azərbaycan mədəniyyəti, Azərbaycan xanımına hörmət deyilən şey yoxdur. Emin ağaları var, nə var, nə lazımdır? Var, dövlət, özünü reklam eləsin. Mən nə bilim, şan şöhrət də o Azərbaycan xanımı nədir? Azərbaycan qeyrəti nədə o ilə şey eləyə bilən deyil. Mən dəqiq deyirəm bunu. Emin ağaları radi kariyeri, radi adını çox hallansın deyə, hallansın deyəndə, o Çinçan Xuyun gedər qızını da alar. Bir daha deyirəm, Emin Ağalarov Çinçan Xuyun gedər qızını da alar. Mənim sözümün mənası başqadır. Hamı bilir ki, atalar məni başa düşəcəklər. Qız övladı atasını çox istəyir. Bunu hamı bilir də. Heç hansı ata istəməz ki, onun qızını qəlbi sınsın, onun qızının ailəsində problem olsun, onun qızının ürəyi balaca çatlasın da. Yenə deyirəm, oğlan heç, oğlan. Qız ömrü boyu atanın başının üstünün pərvanəsidir. Ay qəhbə Nəcməddin Sadıqov. Bəlkə də sən İlham Əliyevin kabinetinə girəndə dombalıb girirsən, qorxundan. Ay mıraş, ay oğraş, sən Azərbaycan torpağını neçə ildi ki müdafiə nazirinin mavini sən çöktürdün Azərbaycan xalqını. Amma indi Ali Baş Komandan gördü ki, səni kimi qəhbələr çöktürəcək Azərbaycanda. Səni qoydu qırağa türk qardaşlarımızdan, türk paşalarımızdan. İnşallah bugün sabah zəfər qələbəsini bizim ürəkli ordumuzun səni kimi fahişə, arvadı qəhbələrin sayəsində yox. Əsil ordu döyüşkən balalarımızın sayəsində biz Qarabağ alıb zəfər bayrağımızı qaldıracaq. Ay oğraş, mənim bugünkü çıxışımın başqa mənası var. Pidaraz. Azərbaycanla İlham Əliyevi çöktürdün. 30 il, indi şükür Allaha yaxşıdır. Vuruşa-vuruşa gedir. Ay qəhbə, kişi-kişi ilə də vuruşanda. Övladı ilə ondan hayf ala. Pidaraz. Sən bilmirdin ki, Emin Ağalarov kimdir? Mən bəxava edmədim ki, heç hansı ata istəyər prezident olsun,
istəyər həkim, müəllim, istəyər də qara əli mazutlu fəhli olsun. İstəməz ki, onun qız övladının ailəsi daralsın və onun qız övladının ürəyində balaca xal olsun. Qəhbə! Qızı verməyə adam yox idi. Bəlkə də kimlərsə baxardır ki, Maksud İlham Əliyevə nəsə yaltaqlayır. Kimdir İlham Əliyev mənə yaltaqlayır? Mən bir dənə ona hörmətim var. Bu Qarabağda Ali Başkomandandır ona görə. Yenə onun ətrafında nə qədər belə mıraşlar, Nəcməddin Sadıqov, səni kimi və bütün 99.99% nazirlər, qəhbələr var ha, mən ondan sözümü ona deyəcəm. Amma kişi-kişi ilə vuruşanda onun balası ilə ondan hayf almaz. Yenə deyirəm, elə sən elə Emin ağalarından bir-bir üzü düz takmasız. Sən qəhbə. Sən oğraşın ağzı sığla başlayır. Ondan olunmalıdır. Bir daha bu videonu izləyən qardaşlar, atalar, əmlər, dayılar, siz mənə başa düşəcəksiniz. Amma anabazlar eşitdilərsə sizlərdən üzr istəyirəm. Nəcməddin kimi arvadı faşə, özü qəhbələri nəinki üzrəyə, bütün nəslindəki başpapaqları kişilərə bu sözlər deyilməlidir. Sağ olun əzizlər.